Balıq qabaq şirəsinin faydaları. Balıq qabaq şirəsi unikal müalicəvi məhsuldur. Onun tərkibində A, B, E K vitaminləri, müxtəlif minerallar və s. ilə faydalı maddələr var. Balıq qabağın bişirilməsi zamanı bu maddələrin bir çox hissəsi dağılır. Şirədə isə onlar saxlanılır. Balqabaq şirəsi pektinlərlə zəngindir. Pektinlər orqanizmi ziyanlı maddələrdən təmizləyir, bağırsaqların fəaliyyətini yaxşılaşdırır. Balqabaq şirəsi ürək-damar sistemi xəstəlikləri olan insanlar üçün çox faydalıdır. Bu şirə kişi sağlamlığına da çox müsbət təsir edir. Prostat vəzi xəstəlikləri olan kişilərə həkimlər hər gün gündə 1 stəkan olmaqla bu şirəni qəbul etmək tövsiyə edirlər. Müalicə kursu 2-3 həftə. Balqabaq şirəsi Orqanizmə cananlaşdırıcı təsir edir. Orqanizmin tonusunu artırır. Qaraciyər xəstəlikləri zamanı da şirə müalicəvi profilaktik məhsul kimi istifadə oluna bilər. Balqabaqax və onun şirəsi qaraciyərin ən xoşladığı məhsullardan biridir. Balqabaq şirəsi kəldimdə sidik ifrazı sisteminin iltabları zamanı müalicəvi vasitə kimi istifadə olunurdu. Balqabaq çırası öt kisəsinə və öt yollarına müsbət təsir edir və durğunluğu azaldır. Artıq çəkidən əziyyət çəkən insanlar da uşrədən faydalanıla bilərlər. Balqabaq şirəsi az kalorili məhsuldur. Mübadilə prosesləri yaşlaşdırır, artıq mayeni orqanizmdən xaric edir. A vitamini və karotinlə zəngin olan balqabaq şirəsini uşaqların qidalanmasına daxil etmək lazımdır. A vitamini uşağın boy atma və inkişaf proseslərində böyük rol oynayır. Soyuq fəsillərdə balıqabaq kirəsi soyuqdəymə xəstəlikləri zamanı müalicəvi vasitə kimi istifadə oluna bilər. Bunun üçün 1 və ya 2 stəkan təzə balıqabaq kirəsinə bir çay qaşığı bal əlavə edib günərzinə 2 dəfə qəbul etmək lazımdır. Bu qarışıq insanın immun sistemini gücləndirir ki, orqanizm daha fəal şəkildə viruslarla mübarizə aparır. Xəstəliklərin profilaktikası üçün və orqanizmi Möhkəmləndirmək məqsədilə balqabaq şirəsini hər səhər azıqarnan yeməkdən 20-30 dəqiqə əvvəl qəbul etmək lazımdır. Balqabaq şirəsi bağırsaqları yaxşı işlədir. Bu səbəbdən qəbizlikdən əziyyət çəkən insanlar bu şirəni tərsdə qəbul etməlidir. Balqabaq şirəsini hazırladıqdan dərhal sonra qəbul etmək lazımdır. Balıqabaq içrəsini təzə alma, kök sirələrin ilə qarışdırmaq olar, amma qarışdırılmasa yaxşıdır. Bəzi maddə bağışsaq sistemi xəstəlikləri zamanı ishana meylilik olduqda bu sirə insana ziyan vura bilər.